Dodo. Uçmağı və üzməyi bacarmayan quş barədə məlumatı Avropada 1601-ci ildə öyrəndilər. 8 gəmidən ibarət Holland eskadrası Admiral Yakov Kornolissonun rəhbərliyi ilə Hind okeanında yerləşən Mavriki adasına üzdü. Admiral adada gördüyü möcüzələrdən biri möcüzəvi quşlar haqqında öz gündəliyində belə yazmışdı. Bu quşların qanadlarının yerində 3-4 tükü var. Quyruğu içəriyə qatlanmış, gümüşü rəngli bir neçə yumşaq tükdən ibarətdir. Hollandlar bu quşu dront adlandırırdılar. Bəzi fikirlərə görə, deyəsən dodo axmaq deməkdir bu arada. Bəzi fikirlərə görə bu söz qabarmış, şişmiş, məğrur, ədabaz mənalarını verirdi. Bu adlandırma quşun xarici görünüşünə tamamilə uyğun idi. Bu adanı kəşf edən Portuqallar isə quşu dodo adlandırırdılar. Hə, yazıb. Bu sözü isə axmaq və dəli mənasını verirdi. Adanı ilk dəfə kəşf edənlər elə düşünürdülər ki, əgər quş uça bilmirsə, axmaqdır. Beləliklə, bu quş iki adla, dodo və dront adları ilə tanınmağa başlandı. Rodriguez adasında naməlum keşişin müşahidələri əsasında qələmə aldığı yazılar dövrümüzə kimi qalmışdı. Hər birimiz bu quşlardan Fransa kralına təqdim eləmək üçün özümüzlə aparmaq istəyirdik. Ancaq quşlar kədərdən yemək və sudan imtina edir, gəmidəcə ölürdülər. 1605-ci ildə Dodo Fransız-Niderland botaniki Kral Clausius'nin kitabındakı egzotik heyvanlar sırasına daxil edildi. Xarici görünüşünə və bədəninin quruluşuna görə Dodonu ilk vaxtlar yırtıcılar fəsiləsinə aid edirdilər. Lakin sonralar bu quşun ancaq bitkilərlə qidalandığı məlum oldu və onlar haqqında formalaşmış fikir təsdiqini tapmadı. Quşu görən bəzi səyahətçilər yazırdılar ki, Dodo öz balalarını da bitkilərlə qidalandırırdı. Dodoların sakit həyatı Avropalıların bu adaya gəlmələrinə qədər davam elədi. Əvvəlcə onların yumurtalarını yığıb yeməyə başladılar. Sonra isə növbə böyük dodolara çatdı. Dənizçilər başa düşdülər ki, bu quşların əti yeməli və hətta sərfəlidir. Dodoların mənim heç bir günahım yoxdur Kənan. Mən neyniyim ki, link səni atır. Sən ya internetin zəifdir, ya da Zoom-a daxil olub eyni zamanda başqa proqramlara daxil olmağa çalışırsan, ona görə də atır. Deməli, dodoların sakit həyatı Avropalıların bu adaya gəlmələrinə qədər davam elədi. Əvvəlcə onların yumurtalarını yığıb yeməyə başladılar. Sonra isə növbə böyük dodolara çatdı. Dənizçilər başa düşdülər ki, bu quşların əti yeməli və hətta sərfəlidir. Dodoların barbarcasına öldürülməsi və adanın ekoloji sabitliyinin korlanması onların nəslinin kəsilməsinə səbəb oldu. Destruksiya ekosistemin pozulmasının elə mərhələsini ifadə edir ki, onun funksiyalarının bərpası demək olar ki, mümkün deyil. Bütün bunlar ekosistemə ciddi zərbə vurdu. Deyir ki, 51-ci sualda Dodonun ətinin dadlı olması və onun 20-25 kiloqram ət verməsi bu fikrin təsdiqidir cümləsi nömrələnmiş hansı abzasın sonuna artırılsa, tərkib hissələri arasında əlaqə pozulmaz. Dodonun ətindən danışır harda 5-ci abzasda deyir, quşların əti yeməli və hətta sərfəlidir. Dodonun ətinin dadlı olması və onun 20-25 kiloqram ət verməsi bu fikrin təsdiqi idi. Dodonun ətinin yeməli olmasına 5-ci abzasda danışır deyə, burada da açar sözümüz ətinin dadlı olmasından söhbət gedirdi. Cavab olur D variantı. 5-ci abzası artırsaq heç bir problem olmaz. Keçirik 52-ci suala. Deyir, üzərinə rəqəm yazılmış sözlərdən məcazi mənada olanları müəyyən edin. Üzərinə rəqəm yazılmış sözləri seçirik əlbəttə ki. Birinci sözümüz öyrəndilər, hələ ki dairələyirəm. İkinci sözümüz yerləşən. Üçüncü sözümüz qatlanmış. Dördüncü sözümüz verirdi. Beşinci sözümüz kəsilməsinə. İndi baxıraq. Öyrənmək həqiqi mənadadır. Okeanda yerləşmək həqiqi mənadadır. Quyruq həqiqətən içəriyə qatlana bilər. Amma dəli mənasını vermək, buradakı vermək sözü ilkin mənasını itirir. Məcazi mənadadır. Nəslin kəsilməsi, kəsilmək sözü ilkin mənasını itirir. Ona görə məcazidir. İlkin mənası nədir? Məsələn, kağızı kəsmək, parçanı kəsmək və s. Nəsli kəsmək məcazidir. Məcazi olanları istəyir. Cavab olur 4 və 5.
4 və 5 də variant olaraq gəlir düşür B variantına. 53-də. Mətnə əsasən hansı suala cavab tapmaq olmaz deyir. Quş nə üçün dront adlandırılmışdır? Bunun mənası var. Hətta iki adla adlandırılır. Deyir, Hollandlar bu quşu dront adlandırırdılar. Bəzilərinin fikrinə görə bu söz qabarmış, şişmiş, məğrur, ədəbaz mənalarını verirdi. Bu adlandırma quşun xarici görünüşünə tamamilə uyğun idi. Deməli, quşun tüklərinin qabarıq şəkildə olması quşun dront adlandırılmasına səbəb olub. A-nın cavabı var. Dodolar öz balalarını necə qoruyurdular? Bu haqda mətndə məlumat yoxdur. Dodoların öz balalarını bitki ilə qidalandırması ilə bağlı mətndə fikir yürüdülür, ancaq balalarını necə qoruduqlarına dair fikir yoxdur. Cavab olur B. Avropalılar dodoların həyatına necə təsir etdilər? Yeməklə bağlıdır, ətindən istifadə. Dənizçilər nə üçün dodoları ovlayırdılar? Bunlar da var. Portuqalların bu quşu axmaq adlandırmasının səbəbi nə idi? Bu da var idi ki, deyir, uça bilmirlər, ona görə də axmaq adlandırırlar. 53-də də cavab olur B. 54-də. Mətndə çərçivədə verilmiş sözün mənasına uyğun şərhi müəyyən edin. Çərçivədə verilmiş sözümüz kitabındakı ekzotik heyvanlar sırasına daxil edildi. Özgə xalqlara xas olmayan mətnlə xalqın heç bir əlaqəsi yoxdur. Qeyri-adi, qəribə, ekzotik heyvanlar, yəni qəribə heyvanlar deyə bilərik. İsti ölkədən gəlmiş nə əlaqə? Cazibədar görkəmə malik olan bu uyğun gəlmir. Yəni cazibədar görkəm, cazibədar quş mu olur? Yəni qəribə çıxır. Nəsli kəsilməkdə olan da deyil. Qeyri-adi qəribə quşlar siyahısına daxil edildi. Daha məntiqlidir B variantı. 55. Məntiqi əlaqəni gözləməklə nöqtələrin yerinə hansı cümləni artıraraq mətni genişləndirmək olar deyir. Orada deyir ki, bu məğrur, ədəbaz, qabarmış, şişmiş mənalarını verir. Bu adlandırma quşun xarici görünüşünü tamamilə uyğun idi. Şəkillərdən Dodonun tünd qəhvəyi cod tüklərə, sarı ayaqlara malik olduğunu göstərmək olar. Orada tüklərinin rəngindən danışmır deyə A-nı yaza bilmərik. B-də deyir, onlar insan görəndə qaçıb gizlənməyə çalışırdılar. Onun tüklərindən danışır və qabarıq olmasına, şişmiş kimi görünməsinə danışır. Yəni, qabarıq, şişmiş sözlərini açan bir variant lazımdır bizə. Bu quşlar öz nəslini qorumaq üçün hər şey edir də belə bir şeydən danışmır. Bu quşlar olduqca cılız, deyir şişmiş idi, deyir cılız. Quşu görənlərin dediyinə görə onun qarnı az qala yerə dəymiş. Yəni, çox şiş bir qarnı varmış deyə bilərik. Y variantı daha uyğun variantdır. Daha sonra 56-cı sualda deyir ki, mətnin əsas hissəsini əhatə edən ən azı 3 bənddən ibarət. Ən azı 3 bənddən deyirsə, 3 bənddən çox da yaza bilərsiniz. Mətnimizin giriş hissəsi birinci abzasdır. İkinci abzasdan ta ki sonuncu abzasa qədər, yəni qədər deyəndə sonuncu abzas nəzərdə tutulmur. Bunlar aiddir bizdə mətnin əsas hissəsi. Məsələn, bu Hollandlarla başlayan abzasla qarşısına 2 rəqəmi qoyulmuş abzası birləşdirərək bir başlıq altında quşların dront və dodo adlandırılması yaza bilərik. Sonra 3-cü abzasda yaza bilərik ki, deməli, hər birimiz bu quşlardan Fransa kralına təqdim etmək üçün özümlə aparmaq istəyirdik, ancaq quşlar kədərdən yemək və sudan imtina edir, gəmidə öldü. Fransa kralına təqdim edilməsi üçün aparılan quşlar yaza bilərik. Bunu ilə bu qarşısına 4 yazılmışla ondan sonraki abzası birləşdirmək olar. Quşların qidalanması yaza bilərik, çünki onlar bitki ilə qidalanırlar. Avropalıların, dodoların həyat tərzinə təsiri yaza bilərik 5-ci abzasda da. İndi mən yazdıqlarınızı oxuyun, yazıbsınızsa. Hollandların dodo quşlarla tanış olması, dodolar haqqında yeni faktların tapılması, quşların sakit həyatının pozulması. Dodolar haqqında yeni faktların tapılması biraz düzgün deyil. Çünki orada hansı faktdan söhbət gedir? Uyğun gəlmir axı, orada fakt deyil. Yəni onların yəqin ki, sən yeməklərlə bağlı onu qısacası qidalanması yaza bilərdin. Quşların qidalanması və s. Tərzində. Məncə düzgün deyil. O şəkildə yanaşma. Bal verərlərmi? Bilmirəm.
Amma düzgün deyil. Başa düşdüm. Amma o mətnin o abzasından çıxan əsas bir şey deyil də, yəni yırtıcı olmadıqlarını bizə çıxması falan. Buyur. Dodonun xarici görünüşü və Dodonun ətinin sərfəli olması. Ortada planın bir hissəsi itib də, yəni ən azı 3 bənd deyirsən, sən bu abzası itirərək bu abzası keçid etməməlisən. Məsələn, onun qidalanmasından da yaza bilərdin deyə düşünürəm. Ən az 3 abzas deyirsə 4 abzas yaza bilərsiniz. 5 plan yaza bilərsiniz. Hollandların səyahəti, Dodoya qoyulan müxtəlif adlar, Dodo ətini yenə itirmisiniz də dediyim kimi. Ortada bir neçə abzas gedir. Bir buna yazmısınız bax siz. Bir də gətirib bunu yazmısınız. Bəs bura 3-4-cü abzas. Ardıcıllığı pozmadan və əsas faktları itirmədən yazmalısınız. Yəni deyirəm, ən azı 3 bənd deyirsə, 4-5 bənd yaza bilirsənsə yaz. Sadəcə 3 bənd demir ki bu adam. Deyir ən azı 3 bənd. Zaten əsas hissən bir neçə abzasdan ibarətdir. Bax, bu boyda şeyə 3 abzas yazman, 3 plan yazman yanlışdır. Bu hissəni birləşdir birinci bəndini yaz. Bu hissəni birləşdir ikinci bəndini yaz. Ən pis halda. Buran olmalıdır 3, 5-ci abzasında olmalıdır 4. Ən az belə deyim, 4 dənə yazmalısan orada 3 qeyd eləməsinə rəğmən. Bir yazdığım hissə quşların adlandırılması olaraq keçə bilər və ya da yaza bilərsiniz dront və dodo kimi tanınan quşlar. Sonra 2 qoyduğum hissəyə yaza bilərsiniz ki, Fransa kralına təqdim olunmalı quşlar. Amma onlar da sudan zaddan imtina edir. Sonra yazmalısınız ki, quşların xarici görünüşləri və qidaları. 5-də də yazmalısınız ki, Avropalıların dodolara təsiri. Belə. Yəni yazdıqlarınızda doğruluq payı var, amma ardıcıllığı qorumursunuz, əsas faktları itirirsiniz. Həmişə necə eləyirəm? Abzası bölürəm. Mənə lazım olan hissəyə ki, mən hara plan yazacağam. Sonra o hissəni oxuyuram. Məsələn, mən bura plan yazıramsa, bu hissəni oxuyuram. Əsas söhbət nədən gedir, onu söz birləşməsi kimi yazıram. Sonra məsələn, bu hissəni oxuyuram. Mən danışıram, kimsə də orada səsi açır, mənlə birabir danışmağa çalışır deyəsən. Buranı oxuyuram, sonra burada nə yazmaq lazımdır, o haqda danışıram. Buranı oxuyuram, burada nə yazmaq lazımdır, onu söz birləşməsi kimi edirəm. Bu şəkildə yazmalısınız. Siz elə bir buranı yazdınız, bir buranı yazdınız, plan bitmir elə. Elə plan olmur. Alimlər iddia edirlər ki, bütün dövrlərdə təbiətin korlanmasında əsas amil insan faktorudur. Fikrini mətnə əsasən ən az 2 cümlə ilə əsaslandırıb yazın. Təbiətin korlanmasında deyir. Bax, məsələn, 5-ci abzasda yazıb ki, dodoların sakit həyatı Avropalıların bu odaya gəlməyinə qədər davam etdi. Əvvəlcə onların yumurtalarını yığıb yeməyə başladılar. Sonra isə növbə böyük dodolara çatdı. Dənizçilər başa düşdülər ki, bu quşların ətini yeməli və hətta sərfəlidir. Dodoların barbarcasına öldürülməsi, adanın ekoloji sabitliyin korlanması, onların nəslinin kəsilməsinə səbəb oldu. Destruksiya, bunu yaza bilərsiniz, bir də bunu yaza bilərsiniz. 2 fakt deyir zaten. Birincisi, dodoları yeməyə başlayırlar, ikincisi barbarcasına öldürür və ekoloji sabitliyin pozulmasına cəhd edirlər. Bu fikri insanların Novrika adasındakı dodo quşlarına etdikləri amansız rəftarla əlaqələndirmək olar. İnsanlar ilk öncə onların yumurtaları sonra istifadə etməsi və onların təbiəti korlamasını öyrənir. Düzdür. Buyur Damla. Məncə yazmaq olar. Neçənci sualdır bu? Bəlkə görüm etalon vermiş olar deyə düşünürəm.
Çünki etalonda hər şey yazılır da. Yox, burada yazmayıblar. Burada yazmayıblar. Dodonu Fransa kralına təqdim edilməsinə. Ha, sağ ol. Hı -hı. Orada sifət yoxdur ki. Qulaq as, qulaq as. Sən mənə sadəcə düzgünün sifət olduğunu soruşdun, düzdürmü? Amma ondan sonra gələn sözü demədin. Düzgündən sonra feil gəlib axı. O zaman zərf kimi işlənir. Uyğun. Uyğun. Necə uyğun? Bax, məsələn, düzgün sifətdir. Buyur. Düzgün sifətdir, amma kökü feil olan sifətdir. Doğru. Amma bunda özündən sonra feil gəldiyi üçün cümlədə zərf kimi işlənib. Hətta zərflik olmur da, çünki feili sifət tərkibinin tərkibindədir, amma feilə aid olduğu üçün zərf funksiyasını yerinə yetirir. Bəli, diqqətli olun, özündən sonra gələn sözə fikir verin. Sonra deməli 57-ni dedik. 58. Dodoların nəsli kəsildi. Dodoların nəslinin kəsilməsi səbəbi əlbəttə ki, insanlardır. Çünki dodolar barbarcasına öldürülürdülər. Baxın, deyir ki, dodoların barbarcasına öldürülməsi və adanın ekoloji sabitliyin korlanması onların nəslinin kəsilməsinə səbəb oldu. Bax, eyni bu cümlədən siz səbəb-nəticə əlaqəsini tuta bilərdiniz. İkincisi, dodonun ancaq bitkilərlə qidalandığı məlum oldu. Nəticədən dodo haqqında formalaşmış fikir pozuldu da, yəni inkar edildi, belə deyək. Burada yazılmışdı ki, bax, lakin sonralar bu quşun ancaq bitkilərin qidalandığı məlum oldu və onlar haqqında formalaşmış fikir təsdiqini tapmadı. Və-dən sonraki cümləni yazacaqsınız nəticəyə. Bu asan sual idi. Sonra 59. Mətndə tünd qara hərflərlə verilmiş sözün qarşılığını müəyyən edin və cümlədə işlədin. Tünd qara, sərfəli. Sərfəli sözü, məsələn, deyirəm ki, səmərəli deyə bilərik, əlverişli deyə bilərik, xeyirli deyə bilərik, faydalı. Məsələn, deyirəm, bunu almaq sərfəlidir. Yəni, faydalıdır, xeyirlidir, əlverişlidir. Ən düzgünü əlverişlidir, amma hamısı qarşılığıdır. Və cümlədə də işlədib yazın deyir. Ona görə 05-ci itirmədən əlverişli tapdınızsa qarşılığını, əlverişlini götürüb cümlədə işlədirsiniz. Uyğun da demək olar. Çünki uyğun, əlverişli onlar da sinonimdir. Faydalı, mənfəətli, əlverişli, xeyirli, səmərəli, uyğun. Bir ton sinonimi var bu sözün. Sonra mətndə üslubi ağırlıq yaradan cümlə. Axırda oxuyanda hiss elədim o üslubu ağırlıq yaradan cümləni. Destruksiya ekosistemin pozulmasının elə mərhələsini ifadə edir ki, onun funksiyalarının bərpası demək olar ki, mümkün deyil. Bu cümlə üslubi ağırlıq yaradan cümlədir. Nə deməkdir? Yəni, mətnimiz publisistik üslubdadır, amma bu cümlə elmi üsluba daha çox uyğundur. Çünki termin sıxlığı müşahidə olunur. Destruksiyanın özü, ekosistem, funksiya, bu sözlər üçü də termindir. Yəni, bir cümlədə 3 terminin olması artıq elmi ağırlıq gətirir cümləyə. O baxımdan bu cümləni seçməniz doğru olacaqdır. Sadəcə müəyyən edin deyir, heç üslubu xüsusiyyətində soruşmur. Bununla bağlı kimisə nəsə sualı var? Planı, əlaqələndirməni, səbəb-nəticəni, qarşılığı ilə bağlı açıq suallarda kimisə nəsə dərdi varsa soruşsun.